Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun Arxeoloji İrsin Tarixi və Nəzəriyyəsi Şöbəsinin aparıcı elmişçisi Emil Əlsahiboğlu İskəndərli intihar edib. Gündem Az Qafqaz İnfo'ya istinadən xəbər verir ki, 41 yaşlı alim ötən gecə yaşadığı Nəsimi rayonu Kövkəb Səfərəliyeva küçəsindəki mənzildə dərman həbləri içərək həyatına son qoyub. Hadisə yerinə baxış keçirilərkən onun yanında 4 qutu boş antidepresant aşkar edilib. Məlum olub ki, Emil İskəndərli qutulardakı dərmanların hamısını qəbul edərək intihar edib. Faktla bağlı Nəsimi rayon prokurorluğunda araşdırma aparılır.